Maşallah bəy. Əxlaq polisi ləğv edildi İranda. Biz az sonra etirazçıların artıq öz məqsədlərinə daha da yaxınlaşmasını müzakirə edəcəyik. Amma Azərbaycanla bağlı danışmışkən gəlin elə mövzunu sizinlə də bu mövzuda davam etdirək bu istiqamətdə. Naqif bəy qeyd etdi, 40 milyondan çox Azərbaycanlı yaşayır İranda. Əslində elə baş verənlər də onu göstərir ki, İranın Azərbaycanlılara qarşı olan xofu, bütöv müstəqil güclü Azərbaycan yaranmasına, birləşməsinə olan qarşı xofu ondan yola çıxaraq İran Molla rejimi belə bir addım edir. Səhv etmirəmsə, 2-ci Qarabağ müharibəsi dövründə 300-dən çox Cənubi Azərbaycanlı soydaşlarımız həbs edilmişdi. Məhz İrandan Ermənistana silah göndərilməsinə etiraz etdiyinə görə. Növbəti bu addımdan sonra bəs biz İran hökumətinin, daha doğrusu Molla rejiminin Azərbaycanlılara qarşı etiraz səsini qaldıran Cənubi Azərbaycanlılara qarşı xüsusi qatı tədbirlərini görəcəyikmi? Onsuz da milli fəallarımız çox təqibə məruz qalırlar. Bilirsiniz, 78 gündür İranda hətta qarşı bir etiraz başladı. Cəmaat onu deyil. Və hükümət qatı kontrol eləsin ya sakitləşdirsin. 450 nəfərin deyəcəm ölübdir, 61 nəfər uşaqdır ölənlərdən və genə də gündə biz xəbərləri görürük ki, yenidən millətlə, hökumət arasında döyüşmə var. Millət əli boş daşına, hökumət tüfənclə, silahla millətə üzbəyiz dururlar. Hökumət o gün ki mütəvəccüh oldu, o gün ki başa düşdü ki, bu etirazları sakit eləyə bilməyəcək. Ondan ötür ki, indi bu etirazlar İranın 150 şəhərində baş verir. Tikrar edirəm, 150 şəhərdə etirazlar baş verir. Hakimiyyət qadir deyil, bu böyüklükdə bir inqilabi, qiyamı sakitləşdirsin. Onun üçün çalışır xarici siyasətdə bir problem yaratmağına, bu məsələnin üstün örsün, deyilsin, xarici düşmən var və bunun əsasında milləti sakitləşdirsin. Mən özüm şahid edim, 1979-cu ildə inqilab təzə qutulmuşdu, təzə baş vermişdi. Azərbaycanlılar vilayəti fərqi ilə müxalifət göstərdirdilər. 5 milyon nəfər Azərbaycanlı o zaman manifestasyon edirdilər, vilayət fərqi rədd edirdilər. İslam Cumhuriyyəti gəldi, Amerikanın orada səfirliyin işqal elədi, diplomatları əsir tutdu, 66 diplomatı əsir tutdu və dünyada bu məsələ o qədər səs saldı ki, daha içərdəki məsail gözdən yayıldı. Onun əsasında, o böhran sayəsində eləyə bildi Azərbaycanlıları da əssin və etirazların qurtarsın. İndi eyni həmin məsələdir. Daxildəki etirazlar hökuməti ciddi surətdə yıxılmağa təhdid edir, onlar çalışırlar ki, xarici məsələ yaratmağına, xüsusən qonşularla bir atış başlamağına daxildəki etirazların üstün örsünlər. Təhsil edə bu Azərbaycan haqqında deyil. Pakistanı da təhdid edib, Səudi Ərəbiyyəni də təhdid edib, Ərağa iki yol raket atıblar, top atıblar, zəd ediblər və indi də ki, görürsünüz, Arazın qırağında gətiriblər, dərdəmir düzüblər, orada tankları yerləşdiriblər. Amma mənim fikrimcə, İslam Cumhuriyyəti Qafqazda mütləq eləyə bilməz bir əmələ əl vırsın. Çünki orada istəsə bir əmələ əl vırsın, Türkiyə qoşunu ilə, NATO niruları ilə üzbəyüz olacaq və Azərbaycanın özünün hərbi qələbə tapmış qüvvələri ilə üzbəyüz olacaq. Ona görə ancaq eləyə bilərlər bu manövr versinlər, eləyə bilərlər orada təlimat keçirsinlər və bir açana desinlər ki, bəli, biz burada istəyirik bir iş görək. Mənimcə heç də eləyə bilməzlər.